Tarixi seçirəm. Tarixi seçdiniz. Bəli. Sizə uğurlar. Başlayırıq. 31 Mart soyqırımı neçənci ildə 1918. Düzdür. Qədim Misirdə hökmdar necə Firon. adlanırdı? Düzdür. Eramıza əvvəl 49,4 Yuli Sezar. Düzdür. Böyük Çin səddi yaponlara yoxsa Hunlara, Hunlara qarşı? qarşı. Düzdür. Qəbilə icması hansı dövrdə meydana Üst gəldi? paleolit. Düzdür. Ərəb xilafətinin varlığına hansı hökmdar son qoydu? Hulaçxan. Düzdür. Şərqi və Qərbin hökmdarı adlandırılan Səlcuqlar Toğrul. kim idi? Düzdür. Qədim Spartada qulları tez Pilot. qulu yoxsa düzdür. Azərbaycan Xalq Cümhuriyyətinin ilk hərbi naziri kim olmuşdu? Səməd bəy Mehman. Yox, Xosrov bəy Sultanov. Düzdür. Kəsranilər sülaləsi hansı Şirvanşahlar. dövlətdə düzdür. Qədim Yunanıstanda yuxarı şəhər necə Akropol. adlanırdı? Düzdür. İkinci Kir hansı Əhəməni. dövlətə qoymuşdu? Düzdür. Atabəylər dövlətinin varlığına hansı hökmdar son qoydu? Xarəzmşah Cəlaləddin. Düzdür. Xəzər dənizində ilk ticarət gəmiləri hansı Salarilər. dövlətdə Düzdür. Naxçıvanın ilk general qubernatoru kim olmuşdu? Bəhram xan Naxçıvanski. Bravo! Əla! Kimdir onu o qışqıran? Bir də yenə qışqırın zəhmət olmasa. Həmin bu uşaq idi. Bravo.